İnvestaz investisiya şirkəti sizə salamlayır. Dünya valyuta birjalarında avronun dollar nisbətən məzənnəsi son bir həftə ərzində 3 ilin maksimum səviyyələrinə yaxın mövqeydə ticarət olunub. Beləliklə, noyabr ayında 1 dolar 15 sentə ticarət edilən qiymətin son 2 ay ərzində 1 dolar 21 sentə kimi bahalaşdıqdan sonra artım dalğasının 1 dolar 24 sentə kimi də güclənə biləcəyi proqnozlaşdırılır. Bu isə qiymətin 1 dolar 21 sentin üzərində möhkəmlənməsi fonunda baş verə bilər. Qeyd etmək lazımdır ki, gələcək günlər ərzində açıqlanacaq önəmli fundamental məlumatlar da qiymətin gələcək istiqaməti üçün önəmli rol oynayacaqdır. Türkiyə maliyyə bazarlarının dolarının qiyməti proqnozlaşdırıldığı kimi ucuzlaşmaqda davam edir. Artı 1003 dollar 73 kuruşa kimi ucuzlaşan doların Türk lirəsinin nisbətən məzənnəsi 3 lirə 72 kuruşa kimi də ucuzlaşmaqla bu səviyyənin altına qalarsa, əlavə olaraq 3 lirə 68 kuruşa kimi də ucuzlaşa bilər. Əlvan metallar bazarlarında da qızılın 1 ounce üzrə qiyməti 1326 dollara kimi bahalaşdıqdan sonra cümə günü 13 dollarlıq korreksiya edib. Hal-hazırda 1320 dolların üzərindən ticarət edilən qızılın qiyməti əlavə olaraq 1357 dollar kimi də dəyər qazana bilər. Əlavə məlumatlar üçün investaz.az/analiz saytından istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.